Investors İnvestisiya şirkəti sizi salamlayır. Beynəlxalq valyuta birjalarında bugün funtun qiyməti xüsusilə investorların diqqət mərkəzində olacaqdır. Belə ki, həm Bakı vaxtı saat 12:30-da açıqlanacaq İngiltərənin sənaye, xarici ticarət və iqtisadi inkişaf dinamikası ilə bağlı önəmli fundamental göstəricilər, həm də Bakı vaxtı saat 21:00-da Avropa Birliyinin zirvə toplantısında müzakirə ediləcək. Brexit'in tarixinin təxirə salınmasının nəticələri də funtun dolar nisbətən məzənnəsinə güclü təsir edə biləcəyi gözlənilir. Bununla yanaşı, bugün Bakı vaxtı saat 16:30-da başlayacaq Avropa Mərkəzi Bankının mətbuat konferansı və Amerikadan yayımlanacaq inflyasiya ilə bağlı önəmli göstəricilər də avro və doların qiymətlərinə güclü təsir edə biləcəyi gözlənilir. Əlavə metallar bazarlarında da qızılın qiyməti bahalaşmaqda davam edir və dünyada siyasi və iqtisadi risklərin artdığı bir şəraitdə qızılın bir ounce üzrə qiyməti 1308 dolların üzərində möhkəmlənərsə, əlavə olan 1320 dolara kimi də dəyər qazana biləcəyi proqnozlaşdırılır. Əlavə məlumatlar üçün investors.az/analiz saytından istifadə edə bilərsiniz. Investors investisiya şirkəti sizə yatırımlarınızı uğurlar arzulayır.